Hacı Bala Abdalov dedi ki, gedin yığışın evinizə, sizi evdən heç kim çıxarda bilməz. Gəldi evimizə yığışanda evakuat o traktoru vurdu, evin damını söktü. Həmin video yazılar var hal-hazırda, təqdim eləyə bilərəm. Evimizi başımıza uçurtdu. Deyirəm, kişi, öləcək burada, ne edirsən? Deyirəcə, cəhənnəm ol. Yəni, mən bilərəm. Deyirəm, mənim prezidentim var. Deyirəm, mən heç kimi saymıram. Bugünkü gündə söktülər, öz niyyətlərindədirlər, mənfur niyyətlərindədirlər. Günlər insanları cənab prezidentə qarşı qaldırırlar. Həmin o şəxslər ki, birləşiblər. Kimlərdir? Getsinlər, aydınlaşdırsınlar. Bu qədər də olarmı? 77 dənə prezidentə ünvanlanan məktubun Nujen birinə cavab verin. Dilsiz nə cavab verir? Deyir ki, siz məhkəməyə müraciət edə bilərsiniz. Bakının Səviyyə adlanan ərazisində yaşamış 100-ə yaxın sakin evlərinin sökülməsində haqsızlığa yol verildiyini deyir. Yasamal rayon icra hakimiyyətinin qarşısına toplaşan sakinlər onlara ödənilən təzminatın azlığından şikayətçidirlər. Etiraz edənlər hesab edir ki, şəhərin mərkəzində sökülmüş evlərinə çox az kompensasiya verilib. Əslində, onların dediklərində həqiqət var. Sökülən evlərin kvadratına 1500 manat verilib və bu məbləğə elə həmin ərazidə bir koma da almaq mümkün deyil. Yasamal rayon ərazisində ən ucuz evlərin kvadratı 2500-3000 manat civarında dəyişir. Şikayətçilərin nümayəndələrini Yasamal rayon icra hakimiyyəti qəbul edib. Onların sözlərinə görə bir neçə fərqli quruma müraciət etsələr də onların problemləri uzun müddətdir ki, həllini tapmır. Biz Sovetski sakinləri, bizim etirazımız ona görə idi ki, bizə pulları az veriblər. Hər adam var ki, çıxardı pay kimi 5000, 10000, 9000 pul veriblər. Bu adam bu pula nə olsun? Bax, mənim qardaşlarım da Qazaxıstanda da işləyirlər, amma vətəndaş azərbaycanlıdırlar da. Sabah bu gəldi, 9000-ə nə alacaq? Ha? Deyir, kağızlar məndədir. Hədə 9000 pay kimi. İndi kiməsə orada çox veriblə evlərimiz də olub, yaşamış orada. Uşaqları da var, orada yekə adamlar, 41-45 yaşları var. İndi mən qardaşlarım, yaxşı, mənim evim var, mən bunlara görə gəlmişəm ki, heç olmasa bunlara əl yetirsinlər. Olan bu vətəndaş sabah gəldi, bu harda yaşayacaq? 9000 ev var. 3 qardaşı, həm adam başı 9000-də nə ala bilərsiniz? Bizim evlər sökülüb 2016-cı ilin iyul ayında. Ona görə biz devalivasiyaya düşürük. Çünki devalivasiya olub 2016-cı ilin fevral ayında. İndi deyirlər ki... 2016-da. İndi bizə xəbər aldıq ki, yəni 2016-lar yox, 2017-2018, 2019-un işinə baxılır. Bacı, biz də 2016-cı ildə bizim də evləri sürdürürlər. Biz də kompensasiyaya görə gəlmişik hamımız. 2016-dan burada çoxdur insanlar. Hamı öz haqlarını tələb edir. Çünki o təkib sənə dağılışsın, diyanmağın adı yoxdur. Ona görə kömək istəyirik prezidentimizdən. Bizim işimizə baxılsın. 2016-lara da, 2014-də də. Hamı Sovetski cəmatıdır, hamı burada öz haqqını tələb edir. Biz nə istəyirik? Bu qədər. Özü təqib var. Prepuskam köyünə küçəyilə prepuskadadır. Heç yerdə prepuskam yoxdur. Ardı mən saxlasalar, deyəm, köhnə prepuskamı. Mən də lazım ki, külfətimi bir yerə prepuska edeyim. Bir ünvana prepuska edeyim. Mən polisə qeydiyyatda durmamışam. Nə üçün mən külfətimi polisə qeydiyyatda saxlamalıyam, yox. Amma dağılışdı, xayiş edirik. Mən dağılayam ola, sən mən köhnə yazılsın. Xayiş edilir, dağılışın. Bir dəydə. Məli uşağı, gedin. Siz istəyirsiniz ki, biz qəbula girin. Ana, gedin evi. Məli uşağı, dağılışın, dağılışın, qardaş. Gedin, xayiş edilir. Xəbərinci yalnızca. Ay xanım, evə gedin. Hə, mama. Evə gedin. Hə, hə, dağılmışam, hə. Hə, 90 faiz, hə, dağıdıram. İndi mən sabah gəlib yazdıra bilərəm. Allahdır ki, sizin mənzilinizi verəcəyik. Narahat olmayın, qoy, burada müəyyən kvadratlar var, onları biz çıxardaq. Bizi hələ də bizim, bax, yazılı, təzə qədər icra başçısına da bizim yazılı məlumatımız olub. Neçə dəfə qəbula gəlir, deyirlə, saat 2-dən sonra gəlin, yazılın, düşün. Yəni, heç bir deyək ki, bir 3 ildir, 4 ildir biz təkvik döyürük. Prezident aparatı, Nazirlər Kabineti, heç bir kompensasiya ödənilməyib. Şəxsən bizim yazılı sürət. Bax, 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 bax.
Baxın, baxın, bax İsmail, hələ də gedirəm mən ərzə almağa, deyir ki, sən çıxmazsan, deyirəm hara düşməliyəm qeydiyyata. Deyir, get polis idarəsinə düşkünər. Deyirəm, mən niyə polis idarəsinə düşməliyəm, mənim evlatlarım var, mənim ailəm bəs, mən küçədə qalmalıyam. Mən 4 ildir, day prezidentə 77 dənə məktub ünvanlamışam, xanıma 77 dənə məktub ünvanlamışam, icra hakimiyyətə 50 dənə məktub ünvanlamışam. Nazirlər kabinetinə, baş nazirə məktub ünvanlamışam. O nazir qalmayıb, o idarə heyəti qalmayıb ki, mən bunu ünvanlayayım. Mən bir söz deyirəm sizə. Cənab prezidenti şəxsən xırda baş məmurlar aldadır. Mən onu demək istəyirəm. Bizim gəlsin problemimizi dəqiq araşdırsın. Biz yağışın altında dururuq, zülüm çəkirik. Biz insanların cibin axtarsan 100 manat pul yoxdur. 50-60 dənə Mehriban xanıma faks göndərmişəm. İdman kompleksində Nərgiz xanımla görüş keçirmişəm. Məmurlar deyir ki, hara geçsiz bura gələcəksiniz. Biz də 24 mindən düşmüşük küçələrə. 23 min nə pul dayı başı, məni aldatdılar. Dedilər, gənclikdə ev verəcəyik sənə. Qol çəkdim, 23 min pul verdilər. Aldatdılar bizi məmurlar. Cənab prezidentdən xahiş edirik. Mən deyə bilərəm. Məlin Əzizov, Cavanşir Yusifov, şəxsən Cavanşir mənə qayıtdı, dedi ki, prezident mənə səlahiyyəti verib, deyib ki, cəmatla necə bilirsə, helə də bacarqına, helə də elə. Mənim evim məhkəmədə ola-ola evimi söktülər, iki uşaqla qalmışıq küçədə. Mən qulumu ona buna paylaşdırdı. Özür dedim, mən kime istəyirəm onu verərəm. Səlahiyyət məndədir, şəxsən o Cavanşir. Hamı da bilir bunu çox gözəl, mən onunla gəlir dəqiqədə qapımı döyürdü ki, evdən çıx, evdən çıx, evdən çıx. Mən qeydiyyatsızam, küçələrdə qalmışam. Maliyyə idarəsində o baxır o işlərə, bu hamısı onun əlində də o baxır. Deyir, prezident mənə verir, cəmatı əməli başlı prezidentə qarşı qaldırırlar. 10 dənə də məktub yazmışam, oğlan demiş ki, hər yerə məktub yazmışam, bura kimi heç mənə cavab verməyiblər. Dekabrdan bu yana biz küçələrdəyik. Niyə? Mən uşaq oğlan böyütmüşəm, əskəriyə göndərəcəm. Bu dövlət üçün niyə onu da göndərəm əskər? Xeyr ola, niyə də, niyə? İndi də Avropa məhkəməsinə hazırlaşırıq. Bucu başqa çarəmiz yoxdur. Məhkəmələrdə də hamısı onun üstünə atır, onun üstünə qadiblə bilirik, süzdüzsüz. Amma icradan tapşırığı veriblər, belə eləyəcək. Xatırladaq ki, bir neçə gün bundan əvvəl Nazirlər Kabinetindən vətəndaşlara deyilib ki, kompensasiyalarla bağlı vəsait Yasamal rayon icra hakimiyyətinə ayrılıb və şikayətçilər ora müraciət etməlidir. Ancaq ortada hələ ki, heç bir nəticə yoxdur.